44 günlük zəfər qələbəmizdə və son sentyabr lokal antiterror nəticəsində dünyasını dəyişmiş bütün şəhidlərimizin ruhlarını salavatla yad edək. Zəmanə İmamı ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü salavat zikr edirik. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Və bihi nəstəin. Rəbbişrəhli sadri və yəssirli əmri və hlul-uqdatəm min lisani yefqahu qawli. Qala'l-hakim fi muhkam kitabihil-kerim. Əuzu billahi minəş-şeytanir-racim. Vatlu alayhim nabe ibni adama bil-haq iz qarraba qurbanan fatuqubbila min ahadihima və lam yutaqabbal min al-axar. قَالَ لَأَقْتُلَنَّكَ قَالَ إِنَّمَا يَتَقَبَّلَ اللّٰهُ مِنَ الْمُتَّقِينَ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, məscidimizə təşrif götürüb gələn bütün əzizlərimizə, bizi izləyən və səsimizi eşidən hər kəsə. Allahdan diləyək, böyük bayramlarımızdan olan bütün müsəlmanların, bütün İslam dünyasının iftixarla andığı Qurban Bayramı bütün bəşəriyyətə, müsəlmanlara, bizlərə, xüsusilə siz dəyərlərimizə mübarək olsun. Allahdan diləyək, Allah bütün arzusunda olanlara gələn il bu gün elə Allahın öz evi Məkkədə, Mina çölündə qurban kəsməyi nəsib eləsin. Bildiyimiz kimi, bütün ölkələrdən və bizim ölkəmizdən də həcc səfərində, ziyarətində olanlarımız var. Allah onların da ziyarətini ali dərəcədə qəbul eləsin və sağ-salamət öz ailələrinə, doğmalarına, ölkəmizə geri dönsünlər. Təbii ki, hava şəraitini nəzərə alaraq çox vaxtınızı almayacaq. Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bu qısa ömürdə Rəbbimizin evində ibadət etməyi, ona əl açaraq dua etməyi və bəndəlik borcunu yerinə yetirməyi bizlərə nəsib etmiş. İnanın, biz bu neymətin şükrünü Rəbbimizə istəsək qaytaraq, layiqincə qaytara bilmərik. Aldığımız nəfəsin belə şükrünü Rəbbimizə qaytara bilmirik. Lillahi mulku samavati vəl ərz. Yerlərdə, göylərdə hər nə varsa, onların həqiqi sahibi, mülkün həqiqi sahibi Allahdır. Biz bəzən öz zirəkliyimizə güvənərək deyirik, mən etdiyim, mənim və s. bu kimi ifadələrin. Amma sonuzda bir anlıq əgər Allah yaddaşımızı əlimizdən almış olsa, nə atanı, nə ananı, nə ailəni, nə övladı, çevrəmizdə olan heç bir kəsi tanımasaq, o var, dövlət, sərvət, büsbütün sahibləndiyimiz hər bir şey bizim üçün yox anlamındadır. Amma bu əqli bizə verərək, bu şuuru bizə verərək, bizi yaradılışın ən üstünü, ən alisi, ən dəyərlisi, ən qiymətlisi qərar verən Rəbbimizə sonsuz həmdlər, sənalar olsun. Və bugün İslam tarixində ən möhtəşəm, ən unudulmaz günlərdən və sözün həqiqi mənasında tarixi bir gündür. Qurbanlıq bəşər yaranan gündən, bəşər tarixindən mövcuddur. Bütün səmavi dinlərdə, bütün peyğəmbərlərə qurban mövzusu Tanrı tərəfindən, Rəhman və Rəhim olan Allahımız tərəfindən əmr edilmiş. Qur'an-ı Kerimdə mübarək Əl-Maidə surəsinin 27-ci ayəsində Peyğəmbər salavatullaha uca Rəbbimiz buyurur ki, وَتْلُ عَلَيْهِمْ نَبَ اَبْنِي آدَمَ بِالْحَقِّ Adəm oğullarının, Adəmin, Adəm əleyhissalamın iki oğlunun əhvalatını insanlara danış, onlara oxu. Yəni, Həzrət Adəmin oğlanları Habil və Qabil, bəşəriyyətin ilk yaranan,
bizim bu sivilizasiyanın atası və anası hesab edilən Adəm və Həvva aleyhissalamların övladları arasında qurban məsələsi. Yəni, qurban ilk bəşərin yaranan günündən insanlara kəsilməsi və qurbanlıq məsələsi əmr edilən bir mövzulardan biridir. Orada hər kəsə bəllidir. Həzrəti Adəmin oğlanları atasından sonra peyğəmbər olması məsələsi var idi və Həzrəti Adəm əleyhissalam buyurdu ki, əgər kimin qurbanı qəbul olunarsa, kimin qurbanını Allah gətirdiyi qurbanı qəbul edərsə, o məndən sonra peyğəmbər olacaq. Və məhz bildiyimiz kimi Habil heyvandarlıqla, Qabil isə əkinçiliklə məşğul idi. Habil ən gözəlini, ən görkəmlisini, ən gözə gəlimlisini gətirdi. Amma o xəsis insanlar Allah verdiyindən verən əl olmaz. Böyük qəlbə, ürəyə sahib olmaz. Amma Qabilin isə əli gəlmədi ən gözəlindən götürə verə. O el məsələdir, deyərlər, Allah verdiyindən yesön dadındır. Versön adındır. Verməsön, ürəyin gəlib yiyədə bilməsön yadındır. Yəni, insan gərək Allah verdiyindən verən əli böyük qəlbə, böyük ürəyə sahib olsun. Deməli, burada fətuqub bilə min ahadihima, onlardan birinin, yəni ən gözəlini, ən yaxşısını gətirdiyinə görə Habilin qurbanı qəbul oldu. Bir sözlə, qurbanlıq ilahi bir əmirdir, amma İsmail qurbanına gəldikdə bir neçə dəqiqə o haqda da söyləyim və sözümüzə tamam olaraq bunu fikrimi bitirim. Bildiyimiz kimi, qurbanlıq sosial bir bayramdır. Yəni, fərdi deyil, ictimai bir bayramdır. Burada kəsilən qurbanların kiminin imkanı olarsa, Allah yolunda qurban kəsərsə, bu qurbanların üç yerə bölünməsi tövsiyə edilib. Özləri üçün, qonşu qohumlar və bir də başlıcası ən yoxsul, imkansız ailələr təbii ki, bu bayramda faydalanmalıdır. Həzrəti İbrahim əleyhissalamın oğlu ilə İsmail arasında olan söhbəti bilirsiniz. Allah övladı olmayanlara gözəl pay verməklə onları sevindirsin. Allah övlad intizarında olub, amma övladın olmamasına görə ayrılma, boşanma astanasında olan hər bir kəsə oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirsin inşallah. Uzun müddətdən, uzun sürədən sonra oğlu İsmail dünyaya gəldi. Allah heç bir atanı, ananı övladla, balı ilə imtahana, sınağa çəkməsin. İnsan bir yaşa qədər özü üçün yaşayır, amma müəyyən yaşdan sonra balaları, övladları üçün, ailəsi üçün yaşayır. Həzrəti İbrahim əleyhissalam oğlu İsmaili qurban kəsməsini gördükdə, bir gün oğlu İsmailə bunu necə deyəcəyini istəyirdi söyləyə. Amma Allahın əmri olduğuna görə buyurdu ki, Qalə ya bu nəyə, inni ara fil mənam ənni aldahukə, oğlumcan, mən yuxuda görmüşəm ki, səni Allah yolunda qurban kəsirəm. Bir atanın oğla bu ifadəni söyləməsi nə qədər ağır olduğunu, atalıq missiyasını tam dürüst yerinə yetirən insanlar bilər. Buyurdu oğlumcan, mən istəyirəm səni Allah yolunda qurban kəsəm. Fandur mada tərə, istədim görəm sənin fikrin nədir, bu məsələyə münasibətin nədir. Cavabında buyurdu, qalə ya əbəti, if əlmatu ümər, atacan, Allah sənə hansı şəkildə necə əmr eləyibsə, məni o cür Allah yolunda qurban et. Sətəcidünü inşaallah minə sabirin, atacan, məni səbr edənlərdən, bu məsələdə dözümlü olanlardan görəcəksən. Odur ki, əziz və möhtərəm möminlər, müsəlmanlar, Allahın əmrinə övladının bu şəkildə cavab verməsi, atanı sevindirir, bu hadisəni geniş bilirsiniz. Amma orada İsmail əleyhissalam atası İbrahimə bir neçə söz deyir. Deyir, atacan, səndən bir neçə istəyim var. Birinci istəyim budur ki, mənim gözlərimi bağla.
Ona görə gözlərimi bağla ki, ata-oğul məhəbbəti gözdən yaranar. Allahın əmrini yerinə yetirmək istədikdə gözün gözümə sataşar. Allahın əmrini səndən istədiyi şəkildə yerinə yetirə bilməzsən. Gözümü bağla ki, gözdə olan ata-oğul məhəbbəti yaranmasın. İkincisi, atacan, əlmi, qolmu elə möhkəm bir şəkildə bağla ki, mən hərəkət edəndə sən ata olaraq narahat olub, Allahın əmrini istədiyi kimi yerinə yetirməkdə səhlənkarlıq etməyəsən. Doğrudan da ata üçün övladdan bu sözləri eşitmək həm ağır, həm çətin, amma Allahın əmri olduğuna görə Allahın təqdirinə təslim olmalıdır. Həzrəti İbrahim əleyhissalam gəlir, bıçağı boğazına tutduqda, kəsmədikdə bu hadisələri bildiyinizdən dolayı mən sözümü tamamlayıram və hətta hədisdə var ki, hatifdən səda gəldi, Həzrət İbrahim əleyhissalam bıçağı boğazına yaxınlaşdırdıqda, çəkdikdə, kəsmədikdə, fələmma əsləma və təlləhu lilcəbin, hətta ətrafda olan bir daş parçasına vurduqda, onu böldükdə narahat olur ki, amma boğazı kəsmir, belə bir səs eşidir ki, Əl-Xəlilu yəmurini vəl-Cəlilu yənhani. Xəlil Həzrət İbrahim Xəlilullaha, Cəlilsə Allahın adıdır. Buyurur, Xəlil mənə əmr edir ki, kəs, amma Cəlil mənə, yəni Cəlil olan Allah, kəsmə, əl saxla deyə söyləyir. Və nada inahu ən ya İbrahim, belə bir səda etdik ki, ey İbrahim, qad səddəqtə rüya, inna kədalikə nəzil muhsinin. Sən artıq yuxuda gördüyünü təsdiqlədin, biz ehsan sahibini, yaxşılıq edənləri belə mükafatlandırarıq. Və fədəynahu bizibhin azim, təbii ki, Həzrət İsmail əleyhissalamı kəsilmədikdə uca Rəbbimizdən bir qoç, bir Rəbbimiz tərəfindən endirilərək və o gün, bu gün elə bu qurbanın adı da İsmail qurbanı, yəni Həzrət İsmailin əvəzində kəsilən qurban mənasındadır. Allah bütün kəsilən qurbanlarımızı ali dərəcədə qəbul eləsin və Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bu qurbanlığı biz hər il dua edərdik Şamızda və digər işğal altında olan torpaqlarımızda qeyd edək. Həmd olsun uca Rəbbimizə və cəsur, igid, qəhrəman şəhidlərimizin sayəsində, rəşadətli ordumuzun sayəsində, xalqımızın, millətimizin, dövlətimizin vəhdəti birliyi namində bu böyük zəfər, böyük qələbə xalqımıza nəsib oldu. Həmd olsun ki, artıq həmin işğaldan azad olmuş diyarlarımızda, bütün dilbər guşələrimizdə də elə Allah adına, Allah yolunda qurbanlar kəsilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və bütün bayram günlərində mənim sizə bir kiçik qardaş kimi, kimisinə övlad kimi, kimisinə elə bir vətəndaş, bir inanclı insan kimi bayram günlərində şəhidlərimizi unutmayaq və xüsusilə şəhid ailələrinə öz diqqət və ehtiramımızı ən azı bir telefon zəngi açaraq onlara bir təbrik demələri ilə onları biz yad edək. Çünki bugün bütün uğurlarımızda istər dövlət, xalq, millət olaraq ya fərdi, ictimai fərq etməz. Bütün uğurlarımızda biz şəhidlərimizə borclu olduğumuzu hər birimiz bilirik. O səbəbdən elə hər kəs öz tanıdığı, öz çevrəsində, öz qəsəbəsində indi qapılarına gedərək təbrik etsək nə gözəl. Amma indi onu da edə bilməsək, bari zənglə atalarımızı, analarımızı, şəhid atalarını, analarını, onların övladlarının bugün yanlarında olmadığına görə biz bir övlad kimi, bir vətəndaş kimi azından onların yanında olduğunu onlara bildirək və hiss etdirək. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah onların ruhlarını bizə duası eləsin və sonda bir şey də nəzərinizə çatdıraq ki, bildiyimiz kimi artıq 7 aydır, ayın 17-si ilə 7 ayımız tamam olacaq ki, məscidimizdə təmir
bərpa işləri, köklü, əsaslı inşa işləri gedir. Uca Rəbbimizdən bu işdə bizə maddi, mənəvi, fiziki dəstək olan hər bir kəsə bərəkətli ömür diləyirik. Dünyasını dəyişənlərə rəhmət diləyirik. Bildiyimiz kimi, tam 20 il əvvəl burada bizimlə əzizdən, bəli, yəni inşası elə 2003-dən, 2004-dən başlamışdı, amma 2008-də istifadəyə verilmişdi və həmin elə istifadəyə verildiyi gün də Qədirxum günü İmam Əli əleyhissalamın bizimlə düzdür, sayları az qalsa da bir 18 il, 17 il əvvəl bizimlə bir arada olan əziz qardaşlarımız var. Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Bir 17-18 il ərzində bizimlə burada bir sırada, bir səhvdə dayanıb namaz qılan əzizlərimiz var ki, dünyalarını dəyişiblər. Amma bugün biz 20 il əvvəl inşa edilməsinə rəğmən bu məscidin tikinti bərpa işində sözü, əməyi keçəni belə yad edirik. Ola bilər, biri maddi cəhətdən dəstək olmayıb, amma gəlib bir fikirdə, bir fikir iləri sürməklə kömək olubsa, biz onları da bugün yad edirik. Çünki bu məscid sədəqi cariyədir. Sədəqi cariyə hədisi məşhur hədisdir. Yəni, insan dünyasını dəyişdikdən sonra belə onun üçün qalıcı bir əməldir. Mən bugün buradayam. Məsələn, 2008-ci ildən buradayım. Amma gələn il burada rəsmi olaraq olmaya bilərik. Elə bugün sabah həyatda olmaya bilərik. Çünki dünyanın fani olduğu hər kəsə bəllidir. Bu dünya fəna məkanıdır. O mənada ki, hamımız bilirik ki, bir gün sevdiklərimizdən ayrılacaq. Bütün istədiklərimizdən ayrılacaq. Amma sədəqi cariyə insan dünyasını dəyişəndən sonra dünyada gördüyü bir neçə əməl var ki, özündən sonra belə onun əməl kitabçasına savab olaraq qeyd olunur. Onlardan biri, əgər insan bir yerdə ağac əkə, ağacın meyvəsindən ya kölgəsindən insan dünyasını dəyişib getsə də insanlar istifadə edir, faydalanırsa, onun savabından ona pay ayrılar. Məsələn, yorğun halda bir ağacın kölgəsində əyləşdin, heç tanımırsan, biraz dincəlib, rahatlanıb, istirahat etdikdə deyirsən, Allah bu ağaca əkənə rəhmət eləsin, Allah onun ata-anasına rəhmət eləsin, heç tanımırsan, ha kimdir? Və yaxud biri bir quyu qazdırıb, onun suyundan, quyunun suyu quruyana dək insanlar nə qədər ondan istifadə edirsə, ictimai fayda veribsə, Allah bunu qazdırana, qazılmasında köməyə vasitəçi olan insanlara Allah rəhmət eləsin deyə söyləyirik. Və o hədis genişdir. Onlardan biri də insan özündən sonra bir gözəl övlad qoyub gedə. Allah bütün övladlarımızın xeyrini görməyi bizə nəsib eləsin. Ata-ana övladının varlığı ilə onun bütün xeyir, gözəl iş əməlləri ilə qürur duyar. Çünki övlad bar verən ağacın meyvəsinə bənziyir. Necə bar verən ağacın gözəlliyi onun meyvəsindədir? İnsan həyatında da insan övladı o bar verən ağacın meyvəsinə bənziyər. Və o gözəl əməllərdən biri də ictimai fayda verəcək sosial məsələ baxımından xəstəxanaların tikilməsi, elm təhsil ocaqları, məktəblərin, mədrəsələrin və bir də ən ümdə məscidlərin inşa və təmir bərpasına edilən yatırımlardır. Bir gün biz dünyamızı dəyişəcəyik, necə ki aramızdan axsaqqallarımız, cavanlarımız ta ad aparmırıq ki, sayları inan bu 18 ildə o qədər ki, heç hamısını istəsəm belə yadıma gətirə bilmirəm. Amma məscid qalır. Bir gün mən də, sən də, siz də, biz də. Hamımız dünyamızı dəyişəcəyik. Amma əgər bunun bir daşının bir daş üstə qoyulmasında az çox fərq eləməz. Bu məscidin təmirində, bu 7 ay ərzində inan bəziləri hətta 1 manat, bəziləri daha çox, bəziləri də gəlib deyir ki, istəyirəm bir maddi kömək eləyəm. Amma yoxumdur, amma fəhlə kimi ustada döyürəm. Fəhlə kimi amma süpürmək belə, bir ustanın yanında nə iş görmək olarsa, mən hazıram. Amma qiyamət günü istəyim
bunu deyə bilim ki, mən onu eləyə bildim, onu elədim. Yəni, bunlar baqiyat-ı salihatdır. İstər xalçaların alınmasında, bu gözəlliyin yaranmasında xalq olaraq, millət olaraq, xüsusilə qəsəbəmizin, əzizlərimizin bir sözlə içində Allah inamı və xofu olan insanların əməyi və dəstəyi sayəsində ərsiyə gəlmiş. Bir gün biz dünyamızı dəyişəndə, amma bu məscidin minarəsindən azanlar çəkiləndə, azanlar oxunanda, o məscidin içərisində namazlar qılınarkən edilən dualar bizim dadımıza çatacaq. Biz dünyamızı dəyişsək də, amma bura kiçik bir səhm, yatırım etməyimiz əslində böyük, hətta ağla gəlməz dərəcədə əqlimizin fövqündə duracaq böyük bir yatırımdır. Baxın, sanki bu məscid hədislərdə varmızdır ki, mən bəna məscidən bənallahu beytən fil cənnə. Əgər bir nəfər bir məscid bina etmiş olsa, inşa etmiş olsa, onun təmir bərpa işlərində maddi mənəvi dəstəyi olsa, Allah cənnətdə ona bir ev inşa edər. Sanki biz behişdə bir evimizi uca Rəbbimiz tərəfindən bizə verilən bir hədiyyənin qarşılığında bu işləri görmüşük. Allah bu işdə bizə maddi, mənəvi, fiziki dəstək göstərən əzizlərimizdən razı olsun. Allah edilən bütün yaxşılıqların mükafatını biz nə qədər desək az olar, özü bildiyi qədəri mükafatlandırsın. Allah bu birliyimizi, bu vəhdətimizi, bu səmimiyyətimizi əlimizdən almasın. Günü-gündən bu möhkəmliyi, bu sədaqəti, bu dostluğu, bu qardaşlığı artıq eləsin. Və son olaraq məscidimizin açılışı ilə bağlı Allahın izni ilə ömürdən vəfa qılarsa, yaşayarıqsa, o günü dərk eləyəriksə, ayın, bu ayın 24-ü və 25-i Qədrxum bayramıdır deyə, elə 24-ü axşam Məğrib azanı, Şam azanında məscidimizin açılışı olar, həm də Qədrxum bayramı təşkil olunar. Hər biriniz böyülü-kiçikli dəvətlisiniz. Sizdən soruşan hər bir kəsə də vaxtı söyləyə bilərsiniz. Ayın 24-ü Məğrib namazında inşallah məscidimizin açılışı olacaq və məscidin təmiri ilə bağlı maddi dəstəyi olan əzizlər olub və hələ də davam edir. Bizdə də o işə Kərbəlayı Tərlan qardaşımız baxır. Hərdən zarafat eləyirik, deyirəm, Kərbəla, səni görəndə də elə cəmat pul görür. Elə sən hərdən bir görsən elə, deməsində bir ortalıqda gəz. Odur ki, biz bayramdır, bunu da deyim gülək, biz həmişə belə bir bu məsələdə həmd olsun uca Rəbbimizə biz nə sosial çağırış elədik, nə kimlərəsə. Amma Allah nuru qəlbində olan qardaşlar eşitdi. Birinin olmayıb, amma imkanı olan qardaşa deyib, o da Allah yolunda kömək eləyib. Yəni, onun imkanı vasitəçiliyə çatıbsa, elə onun da payı var. Belə ümumi toplantı olanda hərdən deyirəm ki, bu qədər sayımız, məsələn, 1000-ə yaxın deyək indi sayımız varsa, deyirəm, məsələn, 1000 manat bir nəfər üçün ağırdır. Amma hər bir nəfərə 1 manat vermək, nəticədə 1000 nəfərin 1000 manat olması toplum nəticədə ağır olmaz. Deyirəm, 1 manatdan Kərbəlayı deyir ki, ay hacı, sən orada elə 1 manat, 2 manat deyirsən, elə hamı 1 manat, 2 manat ver. Bunu 1 10 manat, 20 manat deyir ki, heç olmasa biraz 5 manat, 10 manat. İndi mən qədərin demirəm, üstü örtülü dedim də, indi Kərbəlayını görərsiniz. Bayramımız mübarək olsun, Peyğəmbər alı, Peyğəmbərə sələvat şükürdür. İnşallah namazın qısaca qaydasını deyək, iki rəkətdən ibarətdir. Əssalah, əssalah, əssalah. Qurban bayramının namazını qılıram, qurbətən ilallah. Sözləri təkrarlayırıq, bunu həm cəmaatla qılmaq olar, həm furada qılmaq olar. Deməli, birinci rəkətdə 5 qunutumuz var, ikinci rəkətdə 4 qunutumuz. Qunutda deyilən kəlmələri asla-asla deyəcəyik. Əgər təkrarlaya bilərik isə nə gözəl. Ola bilər indi biraz sözləri
tam təkrarlaya bilməyək. Qunut tutduğumuz sürə ilə salavat çəkə bilərik. Allahümmə salli ala Muhammed və ali Muhammed. Bunu təkrarlaya bilərik. Peyğəmbər alı, Peyğəmbərə salavat çəkə bilərik. Allahümmə salli ala Muhammed.